Artıq studiyamızda gördüyünüz kimi çox gözəl bir rəsm əsərləri ilə davam edirik efirimizi. Çünki bir layihə var, hansı ki ətraflı danışacağımız, hətta sizə canlı şəkildə də göstərəcəyimiz bir layihə Təbiətin Fırçası layihəsinin ərsəyə gəlməsindən danışırıq bugün, əlbəttə qonağımızla birlikdə. Eyni zamanda Gəzən Rəsmlər kolleksiyası da mövcud olub bu layihə çərçivəsində. Əziz tamaşaçılarımız, qonağımız rəssam beynəlxalq müsabiqələr laureatı Nərmin Abdullayevadır. Nərmin xanım, xoş gördük. Sabahınız xeyir. Sabahınız xeyir. Xoş gəlmişsiniz, əli dolu gəlmişsiniz. Gözəl və bugün layihə haqqında danışacağıq. Çox sağ olun dəvətiniz üçün. Bizim bu layihə demək Mədəniyyət Könülləri İctimai Birliyinin və qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə ərsəyə gəlib. Və təbii ki, mən bir rəssam olaraq bu gözəl layihəni işləmişəm, böyük yük mənim üzərimə düşüb. Layihədə əsas məqsəd nədir? Azərbaycanın gözəl təbiətini, mədəni irsini, regionlarını, abidələrini göstərməkdir. Deməli, layihəmiz Zaman Art Qalereyasında sərgiləndi. Həm sərgi oldu, həm moda nümayişi oldu. İlk öncə mənə bu layihə haqqında məlumat veriləndə düşündüm ki, çox şeylər etmək olar. Qısa zaman ərzində eskizlər hazırlandı, təsdiqləndi və bilirsiniz, mən bir daha Azərbaycanın necə gözəl olduğunu bir daha özüm üçün sübut etdim. Çünki orada həm Azərbaycanın mədəni irsini, həm abidələrini, həm təbiətini, florasını, faunasını bir daha gözdən keçirtdim və qürur duydum Azərbaycanlı olduğum üçün. Və bu gəzən rəsmlərdə elə belədən belə ad qoymamışıq. Ona görə ki, ipək parça üzərində və kifayət qədər böyük də ölçüdür, 1.20-nin 1.20-yə olan deməli parçaların üzərində belə gözəl kompozisiyalar işlədim. Hərəsi bir regiona həsr olunur. Orada Bakı, Şuşa, Şamaxı, Naxçıvan, Gəncə, yəni Quba, bir çox rayonlarımız, şəhərlərimiz təsvir olunub. Oranın həm təbiəti, həm abidələri, yəni belə bir çox gözəl bir layihə. Bu üsluba Nərmin xanım, sizin belə deyim, sevginiz varmı bu tərzdə, bu formatda çəkiliş? Bəli, ümumiyyətlə mən çalışıram özümü hər tərəfli sınayım. Həm modelyer kimi, həm qrafik işlərim var, həm rəngkarlıq işlərim var. Və burada da istədim ki, həm qrafik işlərim nümayiş olunsun, həm də bu cürə parçaların üzərində. Təbii ki, bu layihənin rəhbəri də var idi, onun da adını çəkməyə bilmərəm. Ülviyə xanım Bəbirli bu layihənin təşkilatçısı idi və məndən əlavə Yeganə xanımın da işləri bu sərgidə sərgilənirdi, nümayiş olunurdu. Və bölgələri qeyd etdiniz və həmin bölgələrdən rəsm seçərkən, bax, kriteriyalarınız nələr olurdu? Hansı bölgədən nələr sizi cəlb edirdi? Nəyi vurğulamaq istəyirdiniz? Daha çox abidələrimizlə bir daha yaxından tanış oldum. Onların tarixçəsi ilə maraqlandım. Onlar, deməli, həmən regionlarda yaşayan quşlar, heyvanlar, qırmızı kitaba düşən heyvanlar haqqında məlumat topladım, bitkilər haqqında məlumat topladım ki, onların hamısını bir kompozisiyada ifadə edeyim və indi qızlar da gələcək, yaxından da görəcəksiniz ki, yəni parçanın həm əvvəlində, həm yəni arxa tərəfində, həm qabaq tərəfində kompozisiyalarda həm abidələr, həm də Azərbaycanın gözəl florası, faunası təsvir olunur. Və xanımlar hazırlaşarkən studiyamıza birazdan elə məhz Gəzən Rəsmlər layihəsini təqdim etmək üçün xanımlarımız buyuracaq və onların gəlməsinə dək mən istərdim ki, məhz bu əsərlərdən də biraz söhbət açaq. Bu əsərlərdə nələr vurğulanıb, hansı meyarlara toxunmuşsunuz və ötürmək istədiyiniz mesajlar nələr olub? Ötürmək istədiyim mesaj odur ki, bizim təbiətimiz o qədər zəngindir. Ümumiyyətlə, biz əgər bu dünyada yaşayırıqsa, biz dünyamızı qorumalıyıq, təbiətimizi qorumalıyıq. Və burada da yalnız və yalnız estetik yəni cəhətdən onu gözəl göstərməyə çalışmışam. Çünki biz adətən neyiniriksə, hər tezdən dururuq, öz işlərimizlə məşğul oluruq və bəzən başımızı qaldırıb bir ətrafımıza baxmağı belə unuduruq.
Bakımız necə gözəldir, rayonlarımız necə gözəldir, harasa gedəndə insan zövq alır. Yəni, bəzən bizə yetərlidir ki, belə çıxaq, adi bir nəfəs alaq, gözəl havadan, gözəl təbiətdən. Problemlərdən uzaq, texnologiyadan uzaq, telefondan uzaq, sosial şəbəkələrdən uzaq, təbiətlə başa qalmaq. Razıyam və mən bu qənaətə bilirsiniz nə vaxt gəldim. Sırf bu təbiətlə olan işlərimi başladım pandemiya dövründən. Ona görə ki, ona çox ehtiyac duydum. Necə də qapalı olmaq, bəli, bizi necə də yordu. Amma o dövrdən şükür Allaha çıxdıq və mənə elə gəlir ki, bundan sonra hər şey gözəl olacaq və əsas mesajım da insanlara odur ki, əlimizdə olan hər bir şeyi qoruyub saxlamalıyıq. İstər təbiətimiz olsun, istər mədəniyyətimiz olsun, hər bir şey. Emalatxanada iş prosesi yoxsa təbiət qoynunda? Hər ikisi gözəldir. Təbii ki, indiki şəraitdə təbiətdə işləmək biraz biz rəssamlara çətindir. Hava ilə bağlı olaraq deyirsiniz. Bəli, gündəlik işlərimiz, axı mən məsəl üçün başqa yerdə də işləyirəm ona görə. Amma hava da yəni problem deyil. Əgər bir insan içindən nəsə yaratmaq gəlirsə, yaradıcılıq ruhu oyandısa, havadan asılı olmayaraq həyata keçirirsiniz bu gözəl rəsmləri. Biz isə istəyirik elə tamaşaçılarımızı da gözlətmədən məhz xanımlarımızı da dəvət edək Gəzən Rəsmlər layihəsi çərçivəsində. Buyurun, hər biriniz. Xanımlar, zəhmət olmasa bu tərəfdə mərkəzdə dayanan Nərmin xanım, siz də buyurun mərkəzə. Bu xanımların geyindiyi libaslar üzərindəki əl işləri haqqında bizə tamaşaçılara daha ətraflı siz danışın. Şuşanın təsviri. Bəli, gördüyünüz kimi burada müəyyən regionlarda siz artıq Şuşanı tapdınız. Yəqin ki, diqqətlə baxsaz Bakını da görə bilərsiniz və digər rayonları da, şəhərləri də tapa bilərsiniz. Sizcə bu yaşıl hansıdır? Yaşıl kənardan baxmaq lazımdır ona. Siz biraz zəhmət olmasa göstərin, bir baxın. Sizcə hara ola bilər? Məscid. Yəqin ki... Sırğalarına da baxın. Almalardır, Qubamız. Bəli. Quba. Yəni, abidələrimiz mən çalışmışam ki, bütün həm abidələrimizi, həm orada olan flora, faunanı da göstərim. Burada görürsünüz, alma ağacları təsvir olunub. Burada da... Nərmin xanım, digər iştirakçı xanımı da dəvət edəyək. Buyurun. Buyursun, zəhmət olmasa. Digər libasın. Birinci dayanan, o tərəfdən başlasaq, birinci dayanan xanımımız Şuşanı təsvir edir. Zəhmət olmasa göstərin. Burada görə bilərsiniz. Bəli, Şuşa qalası, Xarı Bülbül və arxada da Qarabağ atları təsvir olunur. Bunlar hamısı mənim işlərimdir, əl işidir. Rəng seçimindən də haradasa bənzətmə olur. Bənövşəyə rəng çalarlarında. İkinci Qubamız idi bizim gözəl, hər zaman yaşıl. Şamaxıdır, zəhmət olmasa. Üzümləri ilə. Rəsədxanadır. Rəsədxana arxa tərəfdədir. Bu baba
biridir. Bu da rəsədxanasıdır. Bakı, Bakımız, Qız Qalası, İçəri şəhər əncirlərimiz, şana pipiyimiz. Məncə əncir sırğası da olsa. Var idi əslində, qızlar biraz gecikiblər ona görə. Bugün sizə də baxaq. Bu da Naxçıvandır. Yəni mən düşündüm ki, hər bölgənin öz rənginə uyğun, öz təbiətin koloritinə uyğun rənglər seçin. Gözəl, maraqlıdır. Amma Nərmin xanım, bax, tablo üzərində olan rəsimlər, bunların əlbəttə ki, eskizi də hazırlanarkən nə dərəcədə fərq olur, nə qədər iş prosesi çətinləşir bunu parça üzərinə keçirdikdə? Çünki o, həmin o fırçanın izlərini bəlli etmək, həmin o rəsmi, ağlınızdakı rəsmi istədiyiniz kimi göstərə bilmək. Təbii ki, hamısı birinci eskiz üzərində hazırlanır. Daha sonra parça üzərinə köçürüləndə də bəzən olur ki, fərqliliklər yaranır. Məsəl üçün, o da proses zamanı. Çünki parçanın və rəngin oturulmasından da asılı olaraq. Mən burada müxtəlif akril boyalardan, konturlardan istifadə eləmişəm ki, həm rənglər belə parlaq olsun, eyni zamanda bəzi hissələrdə görsəz belə çıxıntılıdır, girintili çıxıntılı hissələrdir. Bəziləri matı da görünür, mat görünür. Yəni, təbii ki, kağız üzərində işləmək daha rahatdır, nəinki parça üzərində. Bu geyimləri müxtəlif məkanlar olsun, istifadə üçündür, sadəcə... Bu layihə çərçivəsində hazırlanıb geyimlər və bu layihə haradasa sərgilənən, nümayiş olunan zaman bu geyimlərimizi də təbii ki, bizim gözəl qızlarımız nümayiş edəcək. Amma elə Kənan, sən də vurğuladığın kimi, məncə bu ideya olaraq gündəlik həyatımıza yansıyacaq dərəcədə müxtəlif geyimlərə də tərənnüm edə bilər və elə sizin yaratdığınız bu rəsm əsərlərini daşıyan bir geyimlər, hansı ki, həmin o materialda olan köynəklər ola bilər, bol geyimlər ola bilər, belinə kəmər vurmaqla istifadə oluna biləcək dərəcədə geyimlər şəklinə gətirmək olar, hansı ki, bu gözəl bölgələrimizin abidələrini, nemətlərini, təbiətini özündə daşıyan bir geyimi düşünürəm ki, bütün Azərbaycanlı vətəndaşlarımız geyinmək istər. Əlbəttə ki. Nərmin xanım, təşəkkür edirik. Çox sağ olun, uğurlar arzulayırıq. Varmı əlavə eləmək istədikləriniz? Əlavə etmək istədiyim odur ki, insanlarımız da gözəldir, vətənimiz də gözəldir. Bir-birimizin dəyərini bilək, qiymətini bilək, xoşbaxt olaq və gözəlliklər içində yaşayaq. Siz də çox sağ olun. Siz sağ olun. Gününüz xeyirli olsun. Gəncədə layihələriniz də deyəsən ərsəyə gəlib. Xeyr. Gələcək layihələrdən. Ola bilər. Gələcək layihələriniz bəlkə elə Kənan dediyi kimi Gəncəyə də üz tutacaq. Çünki şəhərlərimiz arasında görmədik. Gəncə də var idi əslində. Sadəcə 10 geyimdir. Hamını bura çağıra bilmədik. Amma orada Gəncə də var idi təbii ki. Gələcək layihələr təbii ki düşünürük. İnşallah ki yaxşı olar. Açıqlamırıq planları və növbəti layihələrinizdə də mütləq biz işıqlandıracağıq, gözləyirik də tamaşaçılara təqdim etməyi və çox təşəkkür edirik, xanımlarımıza da çox təşəkkür edirik, çox gözəl daşıdınız bu geyimləri, bu gözəl əsərləri. Nərmin xanım, bir daha təşəkkürlər. Çox sağ olun.